Zavodunda yığılan traktor və maşınlar xarici ölkələrə satılacaq. Müəssisənin 10 illiyi münasibətilə keçirilən tədbirdə 3 xarici şirkətlə də əməkdaşlıqla bağlı danışıqlar aparıldığı bildirilib. Yeni tərəfdaşlarla da qurulacaq iş birliyi nəticəsində Gəncədə istehsal olunan məhsullar 3-cü dövlətə satılacaq. Belarus, Almanya kimi ölkələrlə sıx əməkdaşlıq edən müəssisə ilə əməkdaşlıq etməkdə maraqlı olan ölkələr də var. İndiyə qədər biz axtarırdıq. Bundan sonra bizi axtarırlar və müxtəlif ölkələrdə, müxtəlif böyük şirkətlər, adlarını elə çəkmək istəmirəm, bizimlə əməkdaşlıq eləmək istəyir. Nəinki Azərbaycana, əlbəttə ki, Azərbaycandan da üçüncü ölkələrə ixrac olunsun bizim maşınlar, məhsullar, avadanlıqlar. Zavodun istehsalı olan 15 traktor yanvarda Qazaxıstana göndəriləcək. Yaxın 3 ay ərzində isə 70-ə yaxın maşın Türkmənistana ixrac ediləcək. Bugünə də istehsal həcmini 100 dəfədən çox artıran zavod Belarusla əməkdaşlığı davam etdirmək niyyətindədir. Mən çox sevinirəm ki, bu 10 ilin 8 ilini zavod Belarusun traktor, avtomobil və digər texnikalar istehsal edən müəssisələri ilə fəal sürətlə çalışıb. 10 illiyin Azərbaycanda sənaye ilinə təsadüf etməsi də simvolik məna kəsb edir. Bütün Azərbaycan bu zavodla fəxr edə bilər. Qafqazda heç bir zavod bu həcmə texnika istehsal etmir. Bu il zavodda traktor yığımı 1000-dən çox olacaq. İlbəil bu həcm artır. 2004-cü ildən bugünə də Gəncə Avtomobil Zavodunda 314 OK, 243 UAZ avtomobili konveyerdən çıxıb. 7 modeldə 68 ədəd Canqan orta tonajlı yük avtomobilləri yığılıb. 5431-ə yaxın müxtəlif modifikasiyalı Belarus traktorlarından 4677-si dövlət sifarişi ilə agrolizingə, 754-ü isə sahibkarlara satılıb. 138 traktor qoşqusu və 3160 asva avadanlıq yığılıb. Mazın şəssisi üzərində 90 ədəd Haller məişət tullantılarını təmizləyən maşın istehsal olunub. 2212 müxtəlif markalı Maz avtomobilləri yığılıb. 12 ədəd 25 tonluq avtokran və 30 ağır yük daşıyan qoşqu da Gəncə Avtomobil Zavodunun məhsuludur. Tədbirdə müəssisənin 10 illiyi münasibəti ilə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamları ilə tərəqqi medalı ilə təltif edilən və əməkdar mühəndis adı alan Gəncə Avtomobil Zavodunun işçilərinə mükafatlar təqdim olunub. Amir İsmailqızı, Səbuh İbrahimli, Gəncə.